geldim, güneşin tarafına, koymadılar. Ben orada öldüm, ellerde kaldım. Bana skor geldi, polisler götürdü, derman verdi. Ben hanımdan özüme geldim, aydım. Daha ben ölürüm. Bugün Gəncə məhbusların anaları prezident aparatının önündə aksiya ediblər. Onlar övladlarının günahsız olduğunu deyərək azadlığa buraxılmalarını tələb ediblər. Qeyd edək ki, Gəncə hadisəsinə görə həbs olunan siyasətinə yaxın şəxsin işi bir neçə qrupa ayrılıb. Onların əksəriyyətinə hökm oxunub. 6 ildən 11 il 6 aya qədər həbs cəzası verilib. Sonradan apellyasiya məhkəməsinə cəzalar 11 il 6 aydan 5 il 6 aya qədər azaldılıb. 6 nəfər məhkəmə zalından azadlığa buraxılıb. Həbs olunanlar isə məhkəmə ifadələrində həm saxlanılarkən, həm də ondan sonra bir neçə gün işgəncələrə məruz qaldıqlarını, təzyiq altında ifadələrə imza atdıqlarını bildiriblər. Uşaqlarımızın kurasızlığında sübüt eləmək istəyirik. Bizim əlimizdə dəlillər, sübütlər var. Bizim uşaqlarımız günahsızcan, günahkar olublar. Kimdir bizim balalarımızı günahsız eləyən? Çıxsın desin. Biz də bilək ki, biz də əvvəl axır prezidentin qəbulunda olacaq. Əvvəl axır bizim prezident Mehriban xanımla görüşəcəyik. Amma biz bilək ki, bizim uşaqlarımızı günahsızcan, günahkar edən kimlərdir? Bu boyda Sunna xanım da təsdiq etdi ki, bəs bu Gəncə hadisələrində bütün bunlar hamısı, bu həbs olunanlar hamısı günahsızdır. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi açıqlama verərək saxlanılan şəxslərə işgəncə verilməsi barədə deyilənləri təkzib edib. Bildiriblər ki, məhbuslar məsuliyyətini yaymaq və özünü müdafiə məqsədilə məhkəmədə həqiqətə uyğun olmayan ifadələr verirlər.